bugün başlayacak Brüksel görüşünde, mən düşünürüm ki, aprel ayının 6-sında elde olunmuş, ancak icra edilmemiş meseleler yeniden müzakirə olunacaktır. Ermənistanın karşısını kəsən meseleler bir daha masaya koyulacaktır ve büyük ihtimalen burada Paşinyanı razı salacaklar ki, Paşinyan qətiyyətli olsun, qorxmasın və bu addımı atsın. Çünki hər şey Ermənistandan asılıdır. Azərbaycan bütün mümkün olan nələr var isə edibdir və prosesə sədaqətli qalır və Avropa İttifaqı da bu sülhün baş tutmasında çox maraqlıdır. Çünki Qafqazda, Cənubi Qafqazda sülhün əldə edilməsi və münaqişənin bir daha alovlanmaması üçün Avropa İttifaqı özlərinə düşən işi yerinə yetirir.